Hazır buna bak, buna bak, buna bak. Ne bir şey, hızlı bir şey gelin tanış olun. Tofiq, bıgvıyım. Bir güzgüde özüve bak, bir tanış olmak istediğin kıza bak. Ah, sen daltonik olduğuna göre ailesi dağılan Madagaskar bu kalemini okşuyorsan. Kardeş, esas bitfasandı, esas pıldı. Sen pulun var. Kaloğlunun rentikarında gündə 10 manata gətir götür işinə baxırsan da. O da düzdür. Hazır ona düşsün ya. Abi ne olur. Tofiq, rentekarın açar mı ver? Ha? Rentekarın açar mı ver? Gözünüz aydın xan. Ağatlı oğlanımız geldi. Sen can git, maşında kalitsanya koydu burada. Çoporun nemesi. Kondisyonere bak, öyle bir Antarktida'dır. Ne deyorsan? Dizelin sesi koy buraya işte. Başında karavuz var. Bu çaktırtı koy buraya işte. Ne deyorsan? Ha, yok. Motor 4, at gücü 585, suretler kutusu kutu kimi, model Range Rover, ötürücü Fazil, enerji Bizon. Gel o taparım geşek kız. Bir de şey ezberleyince maşının adını öğrenerdin de. Range Rover değil bu, Galinwagen'di, çuşka. Ve bana dediler mende Range Rover'di. Haradasız 15 dəqiqədir? Belə taksi olmaz e? Lazım deyil dayı, ləğ verin sifarişi. O gözlərin kaybı başqadır, başqadır. Sən nə 300 adamsan ha? Nə olub ki? Canlıma azlar dərd olur. Ay qardaş, sür də, tələsirəm axı. Ay qardaş, sür də. Ay xan, bir dəqiqə sözümü deyim, qutarım, sürürəm. Nə olub, böyle xoşum gəlir, düşmüşəm dalınca da. Nə vermişsən bayaqda mən ala bilmirsən? Ürəyimi vermişəm. Ay qardaş, başa düşmürsən, biraz tez sür də. Ay xan, bir dəqiqə də sözümü deyim, gedirik, sürürəm. Manyaksan sən, polisi çağırım indi. Ay yox, polis gəlib neyniyəcək? Eşitmirsən sözümü, ay kişi, sən nənəm, tez sür. Hət nə olub, doğursan? Doğuram da, doğuram, doğum evinə getməliyəm. Doğursan taksiyə min get, da avtobusla doğmağa gedərlər. Səni görüm, qapı-qapı gəzəsən, üzünə qapı açan olmasın. Aç qapını düşürəm mən. Gözlə, mən də düşürəm. Qaqaş, bir nəfər çıxardın da. Ə, yeridir. Bazen başın karaptı sen. Düz üst astarofka sen avtobusa dalla kaçıram ben. Ha vicdan sen fikrin nerede? Avtobusa ne yaparsan sen? Tamam açı day, başka vakti sen ki evlen. Evlenmek istedim, imkan verdi.
Avtobusu gelip doğum evinden götürersiniz. Sözüm şəxsi heyətədir. Eşdiyimə görə mən olmayanda mənim qoyduğum qaydalar vəhşicəsində pozulur. Bir də eşitsəm ki, mənim qoyduğum qaydalar pozulur, tapışırdığım, icazə vermədiyim şeylərdən istifadə olunur. Xüsusilə də mini yubka və dar şalvar. Sərtləşdirilmiş karantin rejimi elan edəcəm. Bütün qaydanı pozanlara 3 günlük mətbəx nariyadı. Siz mənim bacılarımsınız deyin, bir vicdanınız olsun da. Qardaş zəhminə hörmət edin də, bir başa düşürəm, ata qayğısı görməmişsiniz. Amma bu qardaş zəhmin qənaətlə istifadə edək də. Siz başa düşmürsünüz, mən ömrümün ən çiçəkli günlərini sizə qurban vermişim. Mən sizə görə bütün məktəblərin dalında, qabağında, böyründə döyülmüşüm. Karatenin üçüncü katasına gələ bilməmi mən? Yığışdırın bu evdə dedavşinanı. Zənigar. O gün o nədəz balaca bacına demirsən ki, torpağından kişi çıxır. Sən qardaşının kişi hesab eləmirsən. Gedim mənələdə səy çəkirlər, önəb qəb evdə danışmıyım. Amma mən hamınızı nəzarətdə saxlaya bilmərəm axı. 7 nəfər sizəsiz, 7! Anna, orada mənim muskul göstərmə, mənim gözüm belə şeylərdən qorxutma ha. 3 gün idmana getmirsən, gəlib gəlib burada yekələnsən. Nişanlılar bir attım qabağa. Sən hara çıxırsan, hə? Hara tələsirsən? Eşşəyəm mən, 4-ün 8-ün günəm çəkmişəm. A, bir vicdanımız olsun, hara tələsirsən? Sözlüsən sən hələ. Basitə deyirəm. Bə, o gədələrə deyirsiniz. Mən gezinə-mezinə hərrəmirəm, ha? Bu məhlə ilə sosial məsafə saxlasınlar. Başa düz? Bu məhlədə dedikodu virustan tez yayılır. Familiyamız dəyişənə qədər qanun qüvvədədir. Geriyə dön. Ay Fazil. Ay, ayağının altı düz olan bir qodunu balam. Yenə nə yığmısan bu qızları başıva? Evlənsəydin, qızlar da canı qutarardı səndən. Görəcəyik sən gətirdiyimi. Get, get Məlahətgildən oxluğu gətir. Bir həftə də onlardadır. Axşama sizə quta bişirəcəm. Mama. Sən min dəfə demişəm ki, məni hara göndərsən, göndər, o falçı Məlahətgilə göndərmə də. A, belə qabaqdan görəndirsə, qoy özü bilsin ki, sənə oxlu o lazımdır, gətsin, versin. Dumba, dumba, dum. Nüşabə. Gözlər vüyum. Oy, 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 ay Nüşabə, ay Nüşabə. Nə oldu Bilayət xan? Oh, aşam da söndü, oy. Ay qız, yolların hamısını qaranlıq görürəm. Hə, belə getsə baxa bilməyəcəm sənin falva. Hə? Deyirəm, bəlkə ödənişi əvvəlcədən eləyəsən. Bilayət xala, sən əvvəl kartdan baxırdın axı. İndi niyə belədir? Az, elə onun zibilinə düşdüm də, kartla baxırdım, sonra çevirdik qumara, hə, indi də ki, 10 min tavandıyam. İndi bax görsən, xəmirlə baxıram, amma ki, yenə də ödəniş kartlandır. Belə bir şeydə kartı öyrəşirsən, adam onu tərgidə bilmir. Bonus kartım var. Nə? O vaxt axı marketdə işləmişəm Nüşabə. Gələn gələn müştəriyə dedi ki, bonus kartımız var ya yoxdur. Amma ki, endirimdə bizim şampunlarımız, duş gellərimiz, hər bir şeyimiz var. Bu da yəqin marketdən vərdişdi. Ay qız, yox, o doğrudan var. Yox, ehtiyac yoxdur Məhəd xala. Kodu deyim yazın. 74. Ay qız, ay Nüşabə, mənə də yox da. Deyim də sənə kodu. 74-64. Onda 74-33. Yox, ay Məlahət xala. Qoy kartı bura yığ. 3 dəfə səhv desən pinkoda düşəcəm. Sonra heç sən falva da baxa bilməyəcəm. Hə, yığ. Bax bir dənə bura Nüşabə. Bax, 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 bax. Buradakı yazıları görsən. Mən burada qırışdan başqa heç nə görmürəm axı Məlahət xala. Ay qız, qırış nədir? Burada qırış var. Qədim Hun əlifbasının 17-ci hərfidir. F hərfi, F. F hərfi? Hə, F hərfində kim var?
Atamın fındık zavodu var. Fındık Qəzənfər deyilir, bəlkə odur. Fındık yeridir bura. Noruz bayramıdır, şəkər bura paxlava pişiririk. Bu, cavan. Cavan adamın belə qırışlarıdır. Ərfində heç kim yoxdur axı. Məlahət xala, yenə hansı evdə qalmış qızın başı nəfə? Xanım, siz burada vaxt keçirmək yerinə Tarqovda Tuda Abratını gedib gəlsəydiniz, bəxtimiz açılmışdı. Qaqras səhərki avtobusda Tarqoviyaya gedirdi. Nə avtobus? Mən Fındıq Qəzənfərin qızı Nüşabəyəmiyim. Sən əlindən bezib avtobusa minmişdim. Nəysə, Məlahət xala. Mən gedim, başqa vaxt gələrəm. Yoxsa getməsəm, bir nəfər cavan gedəcək. Sırtıq. Məlahət xala, nə pis zarafatınız var aslında. Belə pərdəm açmayın, cəmaat. Zenfira, nə tərsən az? Gəldi, getdi oğlun, ha? Bunlar tanış çıxdılar, ha? Özüm ölüm. Amma deyəsən, bu dəfəki planımız baş tutdu, ya. Fazil Nüşabə. Bu da mən Fazil, qarşınızdayam. Yenə sən, bəsdir də, hər gün səni görməyə məcburam mən. Məcburam? Nüşabə, çoxdandır belə sakit bir məqam axtarırdım ki, sənlə ürəyimdəkiləri danışa bilim. Qəlbimin Maryam çökəkliyinin dibindəki sözləri suyun üzərinə çıxartmağa gəlmişəm, Nüşabə. Everestin ən ucqar nöqtəsindəki arzularımı ayaqlarına düzməyə gəlmişəm, Nüşabə. Nüşabə... Bir dənə söyüşdürmə evdəndir. Alo, hər gün ay, nədir? Sən haradasan, bu nə külək səsidir? Yalan danışma, bu balkondakı külək səsi deyil. Bu bizim evdən Akif dayının dükanına qədər olan o baryer var, oradakı küləyin səsidir. Qayıt evə, olmaz qayıt evə. Evdən çıxandan sonra icazə almırlar, Gülay, qayıt evə. Əlimdə işim var, dedim, iş görüşməsindəyim. Davay, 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 sağ ol. Üzr istəyirəm, üçüncü bazım idi mən. Çoxdular, adlarını qarışdıram deyə nömrələmişim. Nə deyirdim, Nüşaba? Nüşaba, insanlar qocalırlar və xoşbəxt deyirlər. Xoşbəxt olmaq üçün... Bir dəqiqə, dayım, papamdır. Daha, papçıqa? Ay, can. Fındıq əlində qalmış qəz. Can, ayaqqabını alırsan. Ürəyimsən mənim. 999 manat olanı. Aha. Hə, onu al ki, sumkamla patsat olsun. Can, al gedib, mən də birazdan gəlirəm. Öpdüm, can. Buyur, Fazil. İki saatdə nəsə demək istəyirsən, başa düşmürəm. Nüşaba, mənim dediyimin başını bıraxaq, ey. Mən dediyimi nə edibsə? 999 manata mən 7 bacımı ot ido geyindirərəm, qış yay. Keçən ay babamın pensiyasından əkişdirdiyim o yüzlüyü də qoyaram ora, Nüşabə. Nüşabə, bu nə büdcə talamaqdır, bu nə yeyintidir, bu nə məmur öz başlanlığıdır. Sən harınlamış məmursan, Nüşabə. Nüşabə, sən seçki qabağın nənələrlə görüşə gedən millət vəkilisən, həm mən niyə? Fazil, mən başa düşmədim. Sənin bacılarından mənə nə, hə? Mənə nə? Mən o boyda fındıq zavodu müdürü, Fındıq Qəzənfərin qızı Nüşabəyəm, mən. Mənə də ayaqqabımdan patri sunka geyinməsəm, padruqalarım elə bilər ki, daltonikam mən. Başa düşdün? Özü belə yetdi bacını fikirləşənsənsə, ged ölə deyə o pulu ver, Baku Elektronikistən cehizli yalı onlara. Qaqrasda sərfəli şərtlər var. Tam sənlik. Nüşabə, bu nə reklam idi, soxdun bu diyalogun arasına? Sən niyə durduğun yerdə Baku Elektronikisi mənə reklam edirsin? Mən də biləmək, ən əlverişli şərtlər, ən yaxşı mallar Baku Elektronikisdədir. Prosto, mən niyə danışa-danışa Baku Elektronikisi reklam edirəm? Bu nə paradoksdur, saldım bizi, çıxada bilmirəm. Nüşabə, onu qoy bir qırağa.
Sən 999 manata neçə razmer ayaqqabı alacaqsan? 38. Razmerin nə dəxlisi var? Fazil! Hə? Mənim başımı nə xərəb eləmsən? Papam gözləyir, mən çıxdım getdim mən. Sağ ol. Ayaqqabısının razmerini də öyrəndin mi, Fazil? Bir dəqiqə, mən bunu niyə ayaqqabısının razmerini öyrəndim ki? Bu məlumat mənim nəyimə lazımdır ki? Yox, mən bunu 999 manat verib ayaqqabı alanam. Rəqəmə bax özə. 999, bu nə kapitalist rəqəmdir? Fazil Nuşabə. Fazil, sən can, elə diqqətlə baxırsan ki, elə bir başın çıxır. Sən hər yerə mənim dalınca gəlmək məcburiyyətindəsən, hə? Sən burada görə səhv başa düşəcək indi. Ay fındıqdan gələn gəlirin hamısını kosmetikaya xərcləyib, kənd təsərrüfatına küllü miqdarda ziyan vuran oliqarx Nüşabə. Sən elə pomadanın rəngi ilə üzvün rəngin uyğunlaşmaması bildirir kimin başı çıxır, kimin başı çıxmır. Sizə necə kömək edə bilərəm? Bunları saxlayın da. Başa düşmədim. Xanım, siz ona fikir verməyin. Deməli, mənə oradan... Fazil, neynirsən sən? Xanım, deməli bizə matıvı liner, açıq qara rəyini göz karandaşı, çəhrayı suya davamlı pomada, 0-1 tanayını, uyğun rəydə pudra, highlighter, 50 SPF günəşdən qoruyan krem, bir də mümkünsə gül qurucu rəyini 0-3 rumiyana bir. Siz ilə danışırsınız ki, elə bir 7 bacının bir qardaşısınız. Bu saat gəlirəm. Nüşabə, görürsən, üzümə baxan dərdimi bilir. Bax, bu aldığımız şeylər sənin üzündə qəşəng oturacaq, babat ahəng yaradacaq. Fazil, sən bunları niyə bilirsən axı, hə? Məlumatlar sənin beynində niyə var? Sən Anar Ağakişiyevsən, Bayram Nurlusan, hə? Səncə boş vaxtlarında makyaj edirsən sən, hə? Nüşabə, mən 7 bacının bir qardaşı Fazilim. Bacılarımın nəmləndirici kremlərini mən aldamayın, Nüşabə. 7 bacım var deyə qadınlara aid hər şey bilməlisən sən, Fazil. Niyə ki, hər şey bilmirəm? Məsələn, bilmədiyim bir iki şey var, o soruşmağı utanıram da, yaxşıdır. Mən ne üçün əmbəs, məndən soruş da? Ayıq, yüz vurma, soruşam mənə. Soruş görüm, tez ol. Nüşabə, siz niyə pamadanı vurandan sonra dodağınızı belə edirsiniz? Bir də gözün ağıza nə dəxli var, Nüşabə? Heç bir dəxrisi yoxdur. Bəs onda niyə göz üzə tuş vuranda ağzınızı ayırırsınız? O Fazil, Allah bəlavı versin sənin Fazil. Allah bəlavı versin. Bundan almaya gərək zərnigara. Fazil Nüşabə. Necə də topçuləmsən? Fazilən başım qatma, mənə olursan. İndi sən gə futbolçu olarsan, böyük Messi olacaqsan sən. Futbolun zadın başını bıraxıysan. Qulaz, getdin. Babus pisikdir. Bu da 20 manat. Hesablamışam 19 manatlıq şey alasın. 1 manata da özlə marojunu al, gəl, qaçdın. Baş sizinlə həll edirəm. Ha, telefonla oynamıyor, hep vaxt gedir. Ged al, gəl. Telefonla oynamıram, Fazilim, sənin işini aşırdıram. Ekranda rahat marketinin application'ı var. Sən neçənci ildə qalmışsan, Zaman seyirli xalat geyinib gələcək idi. Sən də deyirsən, get marketə. Fazilən, bu, rahat marketin proqramıdır. Yüklü telefonuna nə istəyirsən sifariş ver, gətirsinlər. Hamısını sifariş etdim. Marojnədə görə çox sağ ol. Sağ ol, Rəşid. Hər gün bir marojnə qabağam ki. Fazil Nüşabə. Ha, nə oldu sənə? Belə qalq görünmüş şey oldu. Əl vurma, özüm qalxıram. Qalq, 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 qalq. Fındıq Qəzənfərin qızı olanda nə olar? Adam bir sağ ol deyər də. Çox sağ ol. İndi imkan ver, sürürəm. Görürəm, halın yoxdur. Ala bir bizon vur. Ah, özvə gəl. Gəl, görüm. İndi de sözü de işitirəm. Ay kəpənək kimi
hər otun ucundan yerə yıxılan nişabə. Nə alpin istər kimi özvü qoymusan dağın başına. Bir aşağı düş, gör nə deyirəm də. Nə demək istəyirsən deyə eşidirəm. Abi, deyən bilirəm, abi, deyandı o. Dayandım. Nişabə, mən səni ilk gördüyüm gündən başa düşdüm ki, sən çox incə qəlblisən. Çox xeyirxahsan. Çox səxavətlisən. Nişabə, ver bir kırk sürüm də. Budur bayaqdan demək istədiyin. Odun! Yeni mənim uşaq vaxtından velosipedim olmayıb. Elə gözlürüm ki, məhəllədəki uşaqlar evə getsinlər yemək yeməyə. Mən biraz sürüm, onu da anaları çörəyin arasında katlet çörəyə verirdilər. Sürə-sürə yeyirdilər. Sox göz bə, get. Sağ ol, inşaf. Sağ ol, inşaf, sağ ol. Qaqaş, bax 10 dəqiqəsi 5 manatdır. Bir dəqiqə o yan bu yan oldu, zəng yeyib bu setdəki daimlə danışacaq. Yaxşı, vaxtın getdi, davay. Davay, biraz tez ol, başqa klientlər var. Davay. 10 dəqiqədən sonra. Qaqaş, sən gözlə 2 dəqiqə gəlir. Xanım, düşünürəm ki, sizi dinləmək üçün gözəl hava var. Həyatdır da, silgidən istifadə eləmədən şəkil çəkmək sənətinə həyat deyilir. Keçmədi bu. Yaxşı, bir də deyirəm, yüngül nəsə hiss eləsən xəbər elə. İnsan kəsrə bənzəyir. Surət onun özü haqqında həqiqətləri, məxrəc isə onun özü barədə... Başımı xarab eləmə mənim. Problemim zadım yoxdur mənim. Götür xatirə dəftərində, rədd ol burdan. Barmağım kəsilib, onun ağrısıdır. Ha, barmaq kəsilibsə bu ağır məsələdir. Yəqin sən indi çox əsəbsən. Mən gedim sənə sualım. Yanan qəlbə su səpə bilmirəmsə, heç olmasa yaralı barmağa... Sən nə ağzına gələni danışırsın, hə? Pul lazımdır sənə. Pul lazımsa deyim gətirsinlər. Dərdin varsa gedib psixoloqa. Amma məndən əl çək, Fazil. Yaxşı, Nişabə, mən gedirəm. İş verdiyim məsləhətə nə deyim mən? Planımız baş tutmadı. Acıladım, uşağı getdi. Özü də qürurlu olan oxşuyur. Çətin bu bir də qayda. Nişabə, cid qəpiyin olar. Şeydir, suya pul çatmır. Fazil. Bu qədə də yox da, bu qədə də yox. Mən varlı adamın kırsalığını görmüşdüm, amma kasıb adamın kırsalığını birinci dəfədə görürəm. Kasıbam, hə? Mən kasıbam. Amma mən heç bir pula şərəfimi indiyə qədər satmamışam. Sən atasızlıq bilirsən nədir? Bilmirsən. Mənim anam bizə həm ana olub, həm at olub. Mən məktəbdə lövhədə ata yazıb, ana oxumuşam. Sən, atavın sənin üçün tikdiyi isti evdə, geniş həyətdə, yerləncəkdə, gözəl vaxt keçirdəndə, mən uşaq yaşımda əlimdə anamın toxuduğu yun çoraplar Mehdionun bağızağının çıxışında müştəri gözləmişəm. Bir gözüm həmkə atasının əlindən tutub pambıq yeyib gedən uşaqlarda olub, bir gözüm müştərilərdə olub ki, nə sağsınlar, axşam evə çörək pul aparım. Mən bacılarımı oxutmaq üçün bütün istəklərimi qurban vermişəm. Mən bacılarım üçün uşaq yaşımda həm uşaq olmuşam, həm ata olmuşam. İndi də sevdiyim adam mənə kasıblıqda qınayır. Hə, mən kasıbam. Amma əsl kişi pullu olan deyil. Əsl kişi yalan danışmayandı. Yalan danışıb qadının hissləri ilə oynamayandı. Eb yox. Mən gedib mənəvi zənginliyimi göstərə biləcək bir qız taparam. Thank you.
Fazil, səhv başa düşdün məni. Elə demək istəmədim mən. Bağışla məni. Vəsi bu arayam, keçir də. Fazil, Əmrah rejiminə düş.